toplaşma məqsədiniz nədir? Toplaşma məqsədimiz ki, səsimizi eşidən yoxdur, sözümüzə baxan heç kim bizim sözümüzə qulaq asmır. İcra hakimiyyəti vəbşi bizi saymır. Hansı icra hakimiyyəti? Sabun sonra icra hakimiyyəti. Allahdan gəlib baş sağlığı vermədi. Mən nə deyim, nə qədər? Çox dəfələrini heç qəbula qoyurlar ki, girəsən. Hansı səbəbə sadəcə qum köfləri elə istəyir. Heç qəbulu özləri girir ki, biz də qoysunlar. Bu 20 yanvarda heç gəlib başsağlığı vermədi. Hamı oturdu, gözlədi. Bütkə qabağımıza gətirib çörək qoydular. Ondan sonra heç nə. Şəlalə Hüseynova, Rahib Hüseynovun qızıyam. Mən də çox istəyərdim ki, prezident bizi qəbul eləsin. Biz sözümüzü ona deyək. Çünki bizi yerlərdə məmurlar çox incidir. Daim bu 30 ildə qardaşım rəhmətə getdi, hələ bu işlərin üstündə. Yazıq cavan idi, gizli şəkəri oldu, çıxdı, getdi rəhmətə. Balaca, atam öləndə mənim balaca 8 uşaq olmuşuq biz. Atam öldü, anam qaldı belə, başsız, yazıq, o da pis xəstəliyə tutuldu. Başımıza çox acınacaqlı hadisələr gəldi. İndi balaca bacım, qardaşım qalıb, heç olmasa dövlətdən istəyirəm ki, onlara biz heç, biz böyük olmuşuq o vaxtı. Heç olmasa balaca bacıma, qardaşıma, heç olmasa dövlət əl üstündə olsun, indi də olsa, bir otaqlı da olsa, nəsə ev versin onlara, yazıqdır, qalıb kirayələrdə, çürüyür canları. Məlahət Əliyeva, şəhid yoldaşı. Mən bayaq da dedim, istəyirəm ki, ev növbəsinə götürülüm. Çünki iki dənə oğlumun heç birinə nə ev növbəsinə götürülməyib, nə evlə təmin olunmayıb. Zamanova Maral Əlüsüf qızı, 20 yanvar şəhidi Qocamanov Əlüsüf Bilaloğlunun qızıyam. Özüm 20 yanvar fondu, 20 yanvar şəhid ailələrinin hüquqlarının təmin olması İctimai Birliyinin sədriyəm. 30 ildir biz susuruq, heç kimə, heç nə demirik. 30 ildə bizə olan hörmətsizlik bu il də öz əksini tapdı. Pis şəkildə. Hansı hörmətsizliyi? Hörmətsizliyi bilirsiniz, biz gözləyirdik ki, 30 illik ərəfəsində geniş tədbirlər keçiriləcək, şəhid ailələrinə görüşlər olacaq. Amma əksinə oldu hər şey. Şəhidin anası kirayədə qalır, ev bölümü düzgün aparılmır. İki dəfə alan bir də alır, almayan ümumiyyətlə almır. Şəhidin anası, məsələn, xəstədir, dərman pulusu yoxdur sonra. Şəhidin həyat yoldaşı xəstədir. Hal-hazırda bizim 6 nəfər xərçəng xəstəliyi olan şəhid xanımı var. Onlar o 300 manatı banka verib, bankdan böyük məbləğdə pul götürüb, özlərinin müalicəsini edirlər. Hamısı borcun xərcin içində, hamısı xəstə. İndi bizim ailə vəziyyətimiz çox ağırdır, çox darışdıqda, 40 kvadrat metrdə 8 baş ailə yaşayırıq. Bizim mənzil növbəsindir, mənzilimizin növbəsi çatıb, amma çox həsrətlə gözləyirik ki, onu bizə versinlər, hələlik ki, verilmir, çox xahiş eləyərdim ki. Nəyə görə verilmir, hansı səbəbə görə verilmir? Bilmirəm, valla, bütün sənədlər deyiblər, yığıb vermişəm. Amma elə deyirlər ki, olanda deyəcək, amma bilmirəm də gözləyirik çox həsrətlə. Sözlər sizə kim deyir? Sosial Müdafiə Nazirliyinə vermişik də sənədlərimizi. Bizim günahımız nə idi ki, körpə uşaq qucağımızda başımıza qara örtdük. Budur bizə illə hörmət. 30 ildir biz, yəni ki, şəxsən mən əsbəmə razı deyiləm. Xəstə. Bu dəqiqə biz hamımız xəstə adamları, həkimlərdən asılı adamları, 300 manat təqayidlə adam necə dolanır? Bizim tələbimiz budur, şəhidlərimizin adını versinlər, bir də bizim təqayidimizi, bizə o bir meşok, bir sumka, un, tamat, mərci lazım deyil, noxud lazım deyil. Bizə öz təmiz, öz qan pulumuzu istəyirik, yoldaşlarımızın tökdüyü qan pulları.